Salam, hər vaxtınız xeyir. Xəbər portalı kanalına abunə olun və bildiriş zınrovunu aç, çünki ən son xəbərləri izləyə biləsiniz. Xəbəri keçməzdən qabaq videoyu bəyənin və zəhmət olmasa videonu izləyərək yorumlarda fikirlərinizi bildirməyi unutmayın. Şabranda karantin rejimini pozan şəxslər cərimə olublar. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Quba regional qrupundan verilən məlumata görə, Şabran rayon polis şöbəsinin əməkdaşları tərəfindən karantin rejimi qaydalarının təmin olması istiqamətində tədbirlər davam etdirilir. Şöbə əməkdaşları inzibati ərazilərdə xidmət aparan zaman rayon ərazisində karantin rejiminə əməl etməyərək fəaliyyət göstərən kafe aşkarlayıblar. Qanunvericiliyə uyğun olaraq obyektin sahibi Məmmədov və orada olan 10 nəfər şəxs saxlanılaraq polis şöbəsinə gətirilib. Həmin şəxslər barəsində inzibati qaydada tədbirlər görülüb və təyin olunan qaydalara riayət etmələri barədə profilaktik söhbətlər aparılıb. Keçirilən digər bir tədbir zamanı rayon ərazisində qaydalara pozaraq fəaliyyət göstərən bərbərxana aşkarlanıb. Obyektə baxış zamanı salonda bərbər və müştərilərin olduğu aşkar edilib. Karantin rejimi qaydalarını pozduqları üçün həmin şəxslər barəsində inzibati xətalar məcəlləsinin müvafiq maddəsi üzrə protokol tərtib edilib. Azərbaycan Silahlı Qüvvələrinin həyata keçirdiyi əks hücum əməliyyatları nəticəsində işğaldan azad edilmiş Cəbrayıl rayonunda təhlükəsizlik tədbirləri gücləndirilir. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Bərdə regional qrupundan trendə verilən məlumata görə, Cəbrayıl rayonunun ərazisində rayon polis şöbəsinin əməkdaşları və daxili qoşunların hərbi qulluqçuları xidməti fəaliyyətini davam etdirir. Rayon ərazisində postlar qurulub, təhlükəsizliyə tam olaraq nəzarət edilir. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin İctimai Əlaqələr və Kommunikasiya Şöbəsindən bu qanunlarla yaşa görə əmək pensiyası və yaşa görə müavinət hüququ verən yaşlar arasında uyğunsuzluq aradan qaldırılıb. Hər iki sosial təminat növü üzrə hüquq yaranan yaş hədləri eyniləşdirilib. Əgər bu ilin əvvəlinədək qadınlar yaşa görə müavinət hüququnu 62 yaşda, kişilər isə 67 yaşda qazanırdısa, bu ilin əvvəlindən bu yaş həddi pensiya hüququ yaranan yaş həddi ilə eyniləşdirilir. Yaşa görə müavinətin təyinatı ötən il elektronlaşdırılıb və həmin şəxslərə bu müavinət elektron qaydada təyin olunur. Onlara yaşa görə müavinət təyin edilməsi üçün hər hansısa quruma müraciət etmələrinə və sənəd təqdim olunmasına ehtiyac yoxdur. Vətəndaşı elektron təyinat və müavinətin hansı bankdan alınması barədə SMS vasitəsilə göndəriləcək. SMS göndərilməsi üçün adına nömrə yoxdursa, vətəndaş məlumatı Nazirliyin 142 çağrı mərkəzindən və ya Nazirlik yanında Dövlət Sosial Müdafiə Fondunun yerli şöbəsindən əldə edə bilər. Bundan sonra yalnız şəxsiyyət vəsiqəsini təqdim etməklə müvafiq bankdan kartı alır. Bununla yanaşı yeni qanunvericiliyə görə 5 və daha çox uşaq dünyaya gətirib, onları 8 yaşına dək tərbiyə etmiş qadınların yaşa görə müavinət hüququ qazanmaq üçün yaş həddi hər uşağa görə 1 il azaldılar. Misal üçün, 5 uşaq dünyaya gətirib, onları 8 yaşına dək tərbiyə etmiş qadının yaşı hazırda 56 yaş yarımdırsa və pensiya hüququ yoxdursa, o zaman ona yaşa görə müavinət təyin edilir. Uşaqların sayı 6 olduqda bu yaş göstəricisi 55 yaş yarım, 7 uşaq olduqda 54 yaş yarım və s. yaş həddinə inir. Sağlamlıq imkanları məhdud uşağını 8 yaşına dək tərbiyə etmiş anaların da yaşa görə müavinət hüququ qazanmaq üçün yaş həddi 5 il azaldılar. Eləcə də ana vəfat etdiyinə və ya ana ilə nigaha xitam verildiyinə, yaxud ana valideynin hüququndan məhrum edildiyinə görə 5 və daha çox uşağı növbəti nigah bağlamadan təkbaşına 8 yaşına dək böyüdən ataların, ha belə 5 və daha çox uşağı övladlığa götürüb təkbaşına 8 yaşına dək böyüdən ataların, həmçinin 5 və daha çox uşağı 8 yaşına dək böyüdən qəyyum kişilərin yaş həddi 5 il azaldılmaqla yaşa görə müavinət hüququ yaranıb. Dekabrın 18-də Belçika Nümayəndələr Palatasının Baş Məclisi tərəfindən qəbul edilmiş Dağlıq Qarabağla bağlı qərar nə tarixi, nə hüquqi, nə də meydandakı faktlarla uyğundur. Türkiyə ilə bağlı əsassız iddialar və ittihamların da yer aldığı bu qərarı rədd edirik. Bu barədə Belçika Nümayəndələr Palatasının Dağlıq Qarabağla bağlı Azərbaycanı tənqid edən və Ankaranın regiondakı sabitliyi pozan müdaxiləyə son verməyə çağıran qanun layihəsinə cavab olaraq Türkiyə Xarici İşlər Nazirliyinin yaydığı bəyanatda deyilir. Sənəddə
bildirilir ki, qərar Belçikalı parlamentarilərin qərəzi davrandığının və daxili siyasətdə dar maraqlarının girovuna çevrildiyinin bariz nümunəsidir. Türkiyə Xarici İşlər Naziri sözü gedən qərarın Türkiyə-Belçika münasibətlərinə də təsir göstərəcəyini deyərək, bunun regionda sülhün və sabitliyin təmin edilməsi səylərinə xidmət etmədiyini bildirib. Bu cür qərarlar Ermənistanın həqiqətləri qəbul etmə müddətini gecikdirərək, məsuliyyətlərini boyuna götürməməyə təşviq edir, deyə bəyanatda vurğulanıb. Milli Hidrometeorologiya Xidmətinin verdiyi məlumata görə dekabrın 20-sində Bakıda və Abşeron yarımadasında arabir yağış yağacağı, yarımadanın bəzi yerlərində intensiv olacağı gözlənilir. Cənub-şərq küləyi gündüz mülayim şimal-qərb küləyi ilə əvəz olunacaq. Havanın temperaturu Abşeron yarımadasında gecə 5-8, gündüz 8-10, Bakıda gecə 5-7, gündüz 8-10 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan yüksək 770 mm civə suyun təşkil edəcək. Nisbi rütubət 80-90% olacaq. Xəbərdarlıq. Dekabrın 20-sində Bakıda və Abşeron yarımadasında arabir yağış yağacağı, yarımadanın bəzi yerlərində intensiv olacağı gözlənilir. Dekabrın 20-sində Azərbaycanın rayonlarında hava şəraitinin əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi yerlərdə arabir yağış, dağlıq ərazilərdə qar yağacağı gözlənilir. Arabir duman olacaq. Mülayim şərq küləyi əsəcək. Havanın temperaturu gecə 1-5 dərəcə isti, gündüz 8-12 dərəcə isti, dağlarda gecə 3-8 dərəcə şaxta, gündüz 0-3 dərəcə isti olacaq. Tibbi meteoroloji proqnoz. Dekabrın 20-sində Abşeron yarımadasında meteoroloji amilləri zəif və mülayim tərəddüdü, meteorohəssas insanlar üçün əsasən əlverişli olsa da, rütubətli hava şəraiti bəzi insanlarda narahatlıq hissi yarada bilər. Türk hərbi qüvvələri sadəcə Ağdamdakı monitoring mərkəzində yox, Şuşa, Kəlbəcər və Laçında da olmalıdır. Yeni Sabah az xəbər verir ki, bunu Ankara-Bakı portalına açıqlamasında politoloq Elxan Şahinoğlu deyib. Əgər Rusiya sülh məramları bölgədədirsə, Türk hərbi qüvvələri də burada olmalıdır. Rusiyanın nə istədiyi ilə maraqlanmamalıyıq. Əlbəttə, Rusiya və Ermənistan Türkiyə sülh məramlarının bölgədə olmasını istəməyəcəklər. Amma bura bizim torpaqlarımızdır və bölgədə Türk sülh məramlarını görmək istəyirik. Ekspert qeyd edib. Elxan Şahinoğlu hesab edir ki, Türk hərbi qüvvələri sadəcə Ağdamda yox, Şuşa, Kəlbəcər və Laçında da olmalıdır. Ruslara öz yerlərini göstərmək üçün birgə patrul xidməti həyata keçirilməlidir. Əks halda təxribatlar davam edəcək. O zaman Rus sülh məramları erməniləri silahlandıra bilməyəcək. Hər gün bir xəritə yayımlaya bilməyəcəklər. Bunların qarşısını almaq üçün bir yol var. Türkiyənin bölgədəki hərbi mövcudluğu nəzərə alınmalıdır. Hulusi Akar'ın açıqlaması da savaşın bitdiyini, amma ermənilərin hələ də dağlarda və meşələrdə gizlənərək bizə qarşı partizan savaşı apardığını göstərir. Necə gizləndikləri, necə ərzaq tapdıqları, necə silahlandırdıqları bunların hamısı ciddi suallar yaradır. Hulusi Akar tamamilə haqlıdır. Türk sülh məramlı qüvvələrini bölgədə yerləşdirməklə bu məsələni həll etməyin vaxtı çatıb. Azərbaycanın Şuşa şəhəri yaxınlığında ərazinin minalardan təmizlənməsi zamanı Rusiyalı əsgər həlak olub. Yeni Sabah az xəbər verir ki, bu barədə Rusiya Müdafiə Nazirliyi məlumat yayıb. Vesni Kafqaza bu hadisədə məsuliyyətin Ermənistan silahlı qüvvələrinin, xüsusən də Qarabağda minalanma ilə məşğul olanların üzərinə düşdüyünü bildirib. Bakı tam xəritəyə sahib ola bilməzdi, çünki Azərbaycan ordusu orada deyildi və erməni qüvvələri heç bir məlumat paylaşmağı düşünməyiblər, deyə məqalədə bildirilib. Məgər erməni ordusu xaotik şəkildə minnanı hara gəldi səpəliyib və yerini də qeydə almayıb, əgər belədirsə, bu Ermənistan Müdafiə Nazirliyinin səhlənkarlığını təsdiqləyir, deyə müəllif əlavə edib. Vurğulanıb ki, Ermənistan 10 dekabr müqaviləsini imzalamaqla quldur birləşmələrin etdiyi qanunsuzluğun bütün məsuliyyətini öz üzərinə götürüb. Ermənistan tərəfi minnalanan sahə barədə mükəmməl biliklərə sahibdir. Lakin Rusiya tərəfin davamlı istəklərinə baxmayaraq, bu məlumatı bölüşmür. Bu səbəbdən də hadisə üçün məsuliyyəti öz üzərinə götürməlidir, deyə Vesni Kafqazada qeyd edilib.
Azərbaycanda SMS icazə bildiyimiz kimi 3 saatlik müddət əhatə edir. Operativ qərargahın təsdiqlədiyi karantin qaydalarında insanlar tibbi ərzaq ehtiyaclarını və s. bu müddətdə etməlidirlər. Çox vaxta ayrılmış bu vaxt heç kimə bəs etmir. Bunu demək üçün avtobus dayanacaqlarına baxmaq kifayətdir. Yeni mənzil başına çatmaq üçün saatlarla dayanacaqda gözləmək və ünvanı çatmaq ayrılmış həmin saatda bəs edir. SMS icazənin saatının artılacağı müzakirə mövzudur. Yeni bu müddət 4 saatə əhatə edə bilərmi? Oxu24.com bildirir ki, bununla bağlı deputat Fazil Mustafa son xəbər Aza danışıb. Bu məsələlərlə bağlı səsləndirdiyimiz təklifləri nə dinləyən, nə də əhəmiyyət verən var. Ona görə də bu məsələ ilə bağlı fikir söyləməyi də doğru hesab etmirəm. Biz deputat olaraq təkliflərimizi səsləndirib veririk. Düşünürük ki, yalnız cərimələri artırmaqla məsələ həll olunmaz. Vətəndaşların bütün kateqoriyasını düşünmək lazımdır. Bugün kiminsə işlətdiyi mağazaya 3 saatlıq müddətdə müştəri daxil ola ya olmaya, bunu bağlamağın nə əhəmiyyəti var? SMS icazənin 4 saat olması məsələsi biraz əsaslandırılmış məsələdir. Avtobus gözləmək, postlardan keçmək xeyli vaxt aparır. Bizdə ictimai nəqliyyat və başqa sektorlar elə də mükəmməl vəziyyətdə deyil ki, vətəndaşın Avropada olduğu kimi hansısa vaxt müddətində harası çatmasını təmin etsin. Hər halda müəyyən məhdudiyyətlər lazımdır, amma bu məhdudiyyət ciddi şəkildə düşünülməlidir ki, insanlar yoxsullaşmasın. Fərdi qaydada çalışan yüzlərlə insan var. Onlar bir gün işləməyəndə və evinə çörək apara bilməyəndə ona sosial müavinət də verilmir. Nəticədə bu adam ac qalmalıdır. İnsan da ac qalanda xəstələnir. Mürəkkəb məsələdir. Məsələnin sistemi daha oturuşmuş qaydada tətbiq edilməsə nənəsi hiss olunmur. Belə olsaydı, cəmiyyətdən gələn təklifləri diqqətlə izləyib qərarlar verərdilər. Optimal qərarların verilməsi lazımdır ki, əhali həm virusdan qorulsun, həm də maddi cəhətdən yoxsullaşmasın.